Salam əziz şagirdlər. Bu gün 5 noyabr 2023-cü il, deməli güvən sınavına baxacağıq. 11-ci sinif və 10 və 11-ci siniflər üçün reading suallarını bir daha qeyd edim. Reading və listening sualları 10-cu və 11-ci siniflərdə eynidir. Bəzən 10-cu siniflərin ya da 11-ci siniflərin yorumları hissəsinə yazırsınız ki, ay müəllim 10-cu sinifin readingini paylaşın ya da 11-ci sinifin readingini paylaşın. Uşaqlar hər iki sinifə eyni reading düşür, eyni listening düşür. Suallarda heç bir fərqlilik olmur. Yəni bir dənə videoda hər ikisinə əhatə edir qısaca. Dərslər haqqında məlumat üçün 065-99-86-85 nömrəsilə əlaqə saxlaya bilərsiniz. Və videonu like etməyi, kanala abunə olmalı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi və videonu paylaşmağı unutmayın. İndi başlayaq. Suallarımıza. Bilirsiniz ki, reading suallarına həmişə sondan başlayırıq. Böyüdək. Rahat yürək. Okey. Burst. Patlamaq sözünə. Paragraf 3-dən. Nə sinonim istəyir? Okey. Bunun sinonimi nə olacaq? 3-cü paragrafdan axtaracaq. Bax, burada. Explode. Patlamaq. A bomb exploded. Yəni, bomba nə nədir? Patladı. Bu mənada işlənir. Explode yazırsınız. Düz olmuş olacaq. Sonra növbəti sualımıza baxaq. Haradadır? İkinci paragrafdan bizə definition verilib sözün. To make someone feel happy or satisfied. Kimisə xoşbəxt ya da məmnun hiss etdirmək. Yəni, ikinci paragrafdan axtaracaqdıq. Həm biz to please, məmnun etmək insanları. Please yazasınız bura. Okey, bu da belə getdim. Növbəti sualımız, yəni 28-də. Why did the buildings not collapse when the bomb exploded? Yaxşı, deyir, bomba patlayanda niyə binalar çökmədi deyək də, biz buna baxmalıyıq. Niyə bu olmadı? 1993-cü ildə, okey, baxaq görə 1993 haradadır. İn, baxın, buradadır, 1993. Bomb exploded in World nədir? Trade Center, but the buildings did not fall down. Aha, binalar çökmədi, dalmadı, because... Bizə lazım olan because-dan sonra they had a good design. Onların yaxşı dizaynı var idi. Okay. Biz bunu öz sözümüzlə ifadə edəcək. Onların yaxşı dizaynı var idi. Biz bunu belə yaza bilərik də onda. Deyirəm ki, because they ya da the buildings fərq yoxdur. They də yazsaz düzdür. Buildings də yazsaz düzdür. The buildings were pardon, dili dəyişməmişəm hər zamanki kimi. Dəyişim. The buildings were designed well. Deyirəm ki, deməli, çünki binalar yaxşı dizayn olunmuşlar. Bax, bizə nə veribdi? Bir saniyə cüzdən. To be, pardon, had veribdi. Daha sonra sifət prisisim gətirib. Biz bunu fail ilə, zərf ilə ifadə edirik. Cümlə strukturunu dəyişirik. Belə yazmanın tamamilə düz yazmış oruq cümlə. They were designed well. Hətta burada design sözünü də dəyişib. Saxlasaz da problem yoxdur. Dəyişib constructed yazsaz. Constructed well. Və yaxud da well-in yerinə də strongly yazsaz. Güclü şəkildə olmuşdu, inşa edilmişlər. Yenə düzdür. Deməli, iki cür seçeneğimiz var. Were designed strongly və yaxud da were designed well. Were constructed strongly, were constructed well. Hansını yazsaz düz sayılacaq sizin üçün. Okey. Sonra, 27-də Minoru Yamasaki worked in a fish factory because o balıq sənayesində, zavodunda daha doğrusu işləyirdi bu kişi. Niyə? Çünkisini deyir. Okey. Niyə işləyibdi bu? He worked in a fish factory. Baxın, buradadır. To help pay for college. Deyir ki, kollecə ödənişi etməyə kömək olsun deyir. Kömək etmək üçün. Kollecə ödəniş etmək üçün, etməyə kömək etmək üçün. Okey. Hakkı danışa bilmədim. Bu nə qədər üçün oldu. Demək, biz bunu nə yaza bilərik? Onun, deməli, pula ehtiyac varmış da, düzdür, kollecin pulunu ödəmək üçün. Belə yaza bilərik də onda. He needed money for college. Bitti. Yəni, tamamilə düzdür. Cümlə strukturunu dəyişmişəm. Niyə dəyişmişəm? Bax, burada to help pay for
College bu söz birləşməsidir uşaqlar. Bu hissədə, bu altından xətt çəkdiyim hissədə mübtədə xəbər falan yoxdur. Söz birləşməsidir. Mən nə etmişəm? Söz birləşməsidir. Nəyə çevirmişəm? Cümləyə çevirmişəm. Strukturu dəyişmişəm. Daha sonra pay. Hep pay for falan yazıbdır. Mən tamamilə də he needed money for college yazmışam. Bir dənə college sözü zaten orada indi. Tamamilə hər şeyi dəyişdiyim üçün düzdür. Bu arada açıq suallara, yəni öz sözlərinizdən yazın hissələrində olan suallara. Başqa variantınız varsa siz şərhlər bölməsində qeyd eləyərsiniz. Mən də onlara düzgün olub olmadığına bağlı rəy bildirərəm. 26-cı sualımıza baxaq. What did Yamasaki do in 1962? 1962-ci ildə bu kişi nə edibdir? İllər açar sözümüzdə hər zaman ki, 1962-də burada. He designed World Trade Center in New York. He designed. O, Dünya Ticaret Mərkəzini, New York'daki Dünya Ticaret Mərkəzini dizayn edib. Baxın, The World Trade Center veribdir. Məsələn, Architect First ona belə bir şey yazmayıbdır. Airport deyildi, two words deyil, study architecture bu da deyil. Cavab olur. D variantı. Okay, 25-ci sualımızda. Why did Yamasaki's buildings please people? Niyə bu kişinin binaları insanları məmnun edir, xoş edir? Okay. Baxaq görək niyə? Bazılaşdıraq. He always designed buildings to please people. İnsanları məmnun etmək üçün dizayn edibdi. He wanted to give them a place away from the busy ways of modern life. Deyir ki, o həmişə insanlara müasir dünyanın, deyir ki, belə deyək də, məşğul, başı qarışıq, baş qarışdırıcı hissələrindən uzaq tutmağa çalışırdı insanları, istəyirdi. Okay, baxaq görə nə deyir? Deyir ki, because he wanted to make them experience the business of modern life. Müasir dünyanın, belə deyək də, məşğulluğunu, belə yorucu hissələrini təcrübə etmələrini istəyirdi. Xeyr, bundan uzaqlaşdırmaq istəyirdi. A, olmaz. B-də deyir ki, he wanted to offer them a peaceful place. Bax, sakit, huzurlu bir yer vermək istəyirdi. Müasir həyatda, müasir dünyanın, belə deyək də, bu məşğul, çox baş qarışdırıcı hissələrini uzaq tutmaq istəyirdi. Buna görə cavab olur B variantı. C-də deyir ki, because he wanted to keep them away from any place. Any place demir, düzdür, modern life deyirdi. Any place, yenə any place, istənilən bir yerdən ya da heç bir yerdən. Olmaz da, onları götürmürsünüz. Because he had some difficulties with designing a new style of building. Belə bir cümlə yox idi onsuda. Cavabımız olmuşdu B variantı. 24-də true, yəni düz olanları soruşur. Yamasaki was born in Japan. Yaponiyada deyir anadan o bu kişi. He was born in 1912 in Seattle, Washington. Washington'da anadan olub, düzdür. Japan, Yaponiyada deyil. Bir səhvdir, biri çıxacaq. D-ni, B-ni, A-ni çıxdıq. Okey, 2, 3 ya da 2, 4. Yamasaki always nice to his workers. Baxın, always good to his workers. Həmişə yaxşı olubdu işçilərinə qarşı. 200% onsuz da düzüydü. Üstə, Yamasaki won 2 awards in his life. Həyatı boyunca 2 dənə ödül alıbdı, mükafat alıbdı. Amma səhvdir, he won 2 more awards over next 5 years. 5 ildən sonra deyir, o daha 2 dənə də mükafat alıb. Yəni, əvvəl neçəsini alıbsa da, daha 2 dənə də əlavə alıb. Baxın, burada qeyd edib ki, he won the Architect's First Honor Award. Əvvəl bu da bunu alıb, birini alıb, ikisi də burada 3 dənə. Ən az 3 dənəsi var. Demək ki, 2 dənə yazamırıq həyatı boyunca. Həyatı boyunca yazdığı üçün səhvdir. 3 səhvdir, 4 dəm. Designed more than 300 buildings. 300-dən çox bina dizayn edibdir. Baxın, burada da designed more than 300 buildings. Burada rəqəmlə yazıb. 300-dən çox bina tasarlayıb, dizayn edib. Okey, 1-4. 1-4 nədir? 1-i çıxmışıq. 2-4. Anı 2-4. Elə çəkdik ki, xəttə 2-4 Y variantında getdi. Burada olur cavabımız Y variantı 2-4. Okey. 23-də mətin nə haqqındaydı? Bu Minoru Yamasaki haqqındaydı. Belə deyir ki, Minoru Yamasaki'nin mükafatları xeyir, mükafatından yox, kişinin özündən söhbət gedir. Buildings, binalardan xeyir bu kişidən söhbət gedir. One of the famous architects in the USA, Amerika Birləşmiş Ştatlarındakı məşhur memarlardan biri. Baxaq görə, baxın yazıb ki, was a well-known American architect. Məşhur Amerikan, deməli nə dedik biz buna, memar idi. Okey, onda C variantı düzdür. Dedə buildings, binalar, xeyir, binalardan söhbət gedmir. World Trade Center bir dəfə adı çəkilib. Cavabımız olmuş orada C variantı.
Bütün hamısına baxdıq, hə baxmışıq. Videomuz bu qədər idi. Videonu like etməyi, kanala abunə olmağı, şərhlər bölməsində öz fikirlərinizi bildirməyi və videonu paylaşmağı maksimum şəkildə unutmayın. Sağ olun.